Salam əziz izləyicilər, Avon Partneryasının dəyərli müştəriləri, sizə çox gözəl bir robotları göstərmək istəyirəm. Yeni gələn robotlardır. Bax, bu robotların qiyməti 14 manatdır. Qabı görürsünüz, görsənir. Hədiyyə alıb verə bilərsiniz çox rahat. Bunlar 14 manatdır. Niyə 14-dür? Əslində boyu bununla eynidir. Sadəcə birazca fərqi var görkəmində. Bu biraz böyükdür. Bu biraz başı balaca olan robotdur. Öz gedəndir. Hamısı muskanlıdır. Bunlar 14 manatdır, amma bu robot 26 manatdır. Ona görə ki, bu robotun pultu var. Özünüz idarə eləyə bilirsiniz. Baxın, indi mən bunu hərəkətə gətirəcəm. Baxın. Burada geri verirəm. Bax belə. Və qabağa doğru. Özünüz idarə edə bilirsiniz. Və burada özü gedir həm də. Baxın. Musikanlı özü gedir. Buranı çəkin. Yaxından çəkin. Fərqli-fərqli musiqi qoya bilərsiniz yəni pultla. Bəli, musiqi ilə bu robot düzəldim kameraya qarşı, bəli. Musiqi ilə özü rəqs eləyir. Yəni fərqli musiqilərdə siz bunu istifadə edə bilərsiniz və eyni zamanda irəli, geri hər bir özəlliyi var pultu ilə. Cəmi 26 manata bu gözəl vasitəni xüsusi endirimlə əldə edə bilərsiniz. Əslində bunların qiyməti 26 manatdır, amma satışda həmişə 35 manat idi. Bunlar isə 14 manatdır, amma qabaq 20 manat idi. Sadəcə indi biz mağazamızda xüsusi gözəl kampaniyalar, endirimlər həyata keçiririk. Ona görə də bütün iqruşkalarda xüsusi endirimlər, hamısı endirimlə qoyulan qiymətlərdir. Siz məhz 35 manata olan bu robotu indi cəmi əldə edirsiniz 26 manata. Daşla bir yerdə isə 3 dənə daş ona, 2 dənə buna, 1 manat 50 qəpik də əlavə olunur. 27 manat 50 qəpiyə siz bizim mağazadan əldə edə bilərsiniz. Digər iqruşkaları da siz bizim mağazamızdan əldə edə bilərsiniz dəyərli dostlar. Həmişə deyirdiniz ki, bizə elə rol gətir ki, uşaqlar üçün divara yapışan olsun. Bax, bunun burasındakı bu yapışqanları divara yapışdırırsınız. Daha sonra rolun özünü buna əlavə edirsiniz, yapışdırırsınız və uşaq hər hansı bir yerə yapışdırdığınız yerdə rahat şəkildə və belə rol istifadə edə bilir. Qiyməti 5 manat 50 qəpikdir. Daşsız məhz bu rolu bizim mağazadan əldə edə bilərsiniz dəyərli dostlar. Bir çox iqruşkaları var. Hamısını ayrı-ayrı videoda sizə təqdim edəcəyik. Sağ olun.